Əziz izləyicilərimiz, hal-hazırda Ağcabədi rayonunun Polatlı kəndində Şəhid Mamedov Əmrah Qaraşoğlunun evindəyik. Polatlı kənd cəmaatının yığdığı yardımları qalan hissəsini götürürük. Yer tutumu olmadığına görə maşında bir saxlamışdıq. İndi üçüncü səfərimizdə bunları götürürük. Artıq maşınları yükləyirik. Könüllülər Allah köməyiniz olsun. Bunu da ver, Bilal. Al orada çal. Al orada çal. İzləyicilərimiz, maşınımızı yüklədik, biz çıxırıq, gedək buradan Hindar qəsəbəsinə, Şəhid Dilsiz Qarayevin evinə. Orada da ərzaqlar var və bir neçə də yorğan döşək var ki, onu da götürəcəyik. Mən bu işdə Asakallı Eryan Şəhid Məkan Qəhrəmanovun atasına təşəkkürümü bildirirəm. Şəhid Mamedov Əmrahın atasına, anasına təşəkkürümü bildirirəm. Cəvahir Aniya, Əhməd Ələmiyə çox sağ olun, var olun ki, bu işdə canı dildən iştirak elədiniz. Allah sizi var eləsin. Allah yaxşı olun. Və onu da qeyd edirəm ki, bundan öncəki biz birinci maşını yüklüyüb gedəndə iki maşın, bax, bu maşınla bir Münaxorlu kəndindən yardım gəlmişdi ki, şəxsən mənim yadımdan çıxıb o kəndin adını çəkməmişdim. Bu yardım kampaniyasında ən çox fəal iştirak edən kətlərdən biri də, aktiv olan kətlərdən biri də Münaxorlu kəndi idi ki, kənd cəmaatı Mübariz Qəhrəmanovun vasitəsilə o yardımları gətirdilər, çatdırdılar. Sağ olsunlar. Sağ olasın. Kömək duran Allah köməyində durmuşsun. Sağ ol. Buyurun, bazı. Əvvəla hamını salamlayıram. Həqiqətən biz həmişə sizinlə deyib Azərbaycanımıza çıxdıq. Azərbaycanımızda çox işlər gördük. Və bugün də biz həmişə sizinlə deyib şəhid ailələri, elə də bütün nəinki Ağcabədi şəhid ailələri, hətta Respublikamız üzərə bütün şəhid ailələri hər an bizim yanımızdadır, hər an bizə öz başardıqları, mənəvi, hər cür dəstəkləri, köməkləri, hər bir an yanımızda ola bilirlər. Sağ olsunlar, öz təşəkkürümü bildirirəm hamısına. Əlbəttə ki, bugün biz həmişə sizinlə olaraq, biz bugün artıq türk qardaşlarımızın yanında olub onlara bu faciədə öz nətər deyim, yardımlarımızı çatdıra biliriksə, göndərə biliriksə Allah xalqımıza, dövlətimizə, millətimizə kömək olsun. Bir daha türk dünyamıza belə faciələr, müharibə göstərməsin. Amin. Allah Ali Baş Komandanımızı qorusun. Allah onun ətrafında olan nə qədər insanlar, nə qədər onu sevən insanlar var, onlar onu qorusun. Əlbəttə ki, bugün o cür Ali Baş Komandanımız, elə də onun xanımı, Vista Mehriban xanım var. Bəli, öz hər an öz xalqının, öz dövlətinin, millətinin yanında olub, öz xalqına, dövlətinə, millətinə güvənərək çox böyük işlər görüldü, həqiqətən. Çox sağ olsun, Allah var eləsin gələn ki, mən Allahımdan çox razıyam ki, bu cür bizim Ali Başkomandanımız, bu cür bizim, nətər deyim, şərəfli, qeyrətli Ali Başkomandanımız. Sağ ol, təşəkkür edirəm. Dəyərlərimiz, hal-hazırda, bax, gördüyünüz veçidə Hacı Bədəlli kəndindən yolluyubdular. Və bir də bax, bu gördüyünüz yorğandır. İsmailzadə Abbas və onun ailəsi tərəfindən türk qardaşlarımıza yardım. Ağcabədi rayonu Hacıbədəli kənd Uşaq Musiqi Məktəbinin 4-cü sinif
sağa girdi. Başın sağ olsun. Dostlar biz hal-hazırda geldik Tilsiz Qarayevin evinə və bura yığılanları da götürürük. Boyat kəndindən Rəqsana müəllimə. Rəqsana müəllimə və ana sonra kimlər bura gətirib? İmanqul bəldən kim? Hə, bir də İmanqul bəyli kəndindən göndəriblər. İcra nümayəndəsi Xaliq müəllim təşkilatçılığı ilə ərzaq gətirib, bir də mətləf. Qasımov mətləf Allah verdi oğlu. Bəli, bəli. Hə, o ərzağın da biri İcra nümayəndəsi Xaliq müəllim göndərib, biri də Qasımov mətləfin. Oldu, oldu, oldu. Biz hal-hazırda Şəhid Dilsiz Qarayevin evindəyik və burada doğğalar pişirdik ki, doğğanı aparaq Bakıda Türkiyəyə yardım gedən yerdə işləyən könüllülərə. Deməli, Şəhid Mamedov Əmrahın atası öz saxladığı heyvanın südündən yolladı. Şəhid Abuşov Seymurun qardaşı Bilal bunun göğərtisini aldı və Dilsiz Qarayevin, Şəhid Dilsiz Qarayevin anası da bu doğğanı öz əlləri ilə pişirdi ki, bunu həm könüllülərə yollaya, həm də buradan gedəcəyik şəhid atası Adışırın atanı ziyarət eləyəcəyik, qolları kəsilən atanı ziyarət eləyəcəyik. Bax, o balonda da, şükür olub balonda da götürmüşük ki, onu da aparaq o atıya. Sağ ol ana, əziyyəti və halal elə. Hala hala xoşlar olsun, hala xoşuz olsun. Allah türk qardaşlarımıza bir də belə gün göstərməsin. Amin. Onların acısı bizim acı, hər vaxt yanımızda olun. Amin. Allah ixtiyar, köməyiniz olsun, mehman, könüllərin Allah köməyi olsun. Allah elmanı köməyi olsun, prezidentimiz sağ olsun. Bizim hələ də dəyərətli olanlarımız çoxdur bizim vətəndə. Qeyrətli olanlarımız çoxdur, Allah onlara dəyməsin. Sağ olun. Sağ ol ana. Allah hamısının köməyi olsun. Amin. Herkes kömək eləyirsə, kömək eləyən də sağ olsun, eləməyən də sağ olsun. Şəhidlərin hamısına sözün anası. Mehman qardaşımız, operatorumuz. Sağ ol ay mehman. Hamısı bizim balamızdır. Hamısı şəhidlərin. Onlar da şəhid elə. Qurban olum onların hamısına. Ananın xeyir duasıyla çıxırıq yola. Qalanında can sağ ol. Sağ ol ana. Dedilərimiz, biz üçüncü maşınımız çıxır ki, biz artıq yola düşdük. Bilal Abuşov könüllərdən həm də şəhid qardaşı İlgiz Şahveranov sürücümüz Rauf Qəhrəmanov şəhid atası könüllərin aqsaqqalı Mübariz Qəhrəmanov şəhid məkan atası və operatorumuz Mehman Qasımov çıxırıq yola və Bir də bizi bu tarixə yaddaşa salan ixtiyar, şair ixtiyar dönməz. Allah varlasın sən Allah şair. Sağ ol, sağ ol. Var ol. Dəyərli dostlarımız, hal-hazırda biz Heydər Əliyev adına İdman sarayındayıq və bizim üçüncü gəlişimizdir bura. Şəhid atası Məkan Qəhrəmanovun atasının aqsaqqallığı ilə Ağcabədi rayon şəhid ailələrinin və rayon cəmatımızın adından gətirmişik. Allah köməyiniz olsun. Biz həmişə sizinlə kollektivi ilə çalışan Firdun abi, Türk qardaşımız burada. Sevməz misin? Abi, yorulmayasan abi. Sağ ol abi, ne demek? Vazifemiz abi, görevimiz. Güzel Allah kömək. Vatandaşlarımız için yardım yaptınız. Ben de gönüllü olarak hiç üşenmeden, hiç sıkılmadan yani sizlere hizmet etmekten memnunluk duyuyorum yani. Teşekkür ederim.